Her yan gülşen Azerbaycan. İlk kızları düzü düzü Kür grabında bin gül açıp gencemizi her budağında, dost elleri Karabağ'ı dağı karladı, genç ölleri bu torpağı hoş baharıdı. Ter güller sefalıdır, gül güller sefalıdır, her yanı gülşen Azerbaycan. Güle şefalıdır, her yana gülşen Azerbaycan. Her yana gülşen Azerbaycan. Her yana gülşen Azerbaycan. Ay ay ay, eşk olsun bütün Azerbaycan'a. Sabahınız hayır olsun. Həftəniz xeyirli başlasın. Aprel ayının ilk günü düşərli olsun inşallah. Necəsiz? Necəsiz? Ay Nərgiz xanım, aprel gəldi çıxdı. Belə deyib gülmək istəyirik. Gülyarım, necəsən? Təşəkkür edirəm. Bu kişilərə kompliment yoxdur. Necəsən canım gözüm? Xoş gəlmişsən, xoş gəlmişsən. Yeri gəlmişkən. Elə səni də görmüşkən. Bunlar mikrofondur ya, xayiş edirəm sonra o şərhlərinizi yazmayın mənə. Ya sağ olun, çok sağ olun. Qonağımız çok, çok, çok pozitivdir bugün. Çok sevirəm onu, çok sevirəm onu. Yeri gelmişken, dünən akşam Instagram'da artık bakanlar bilir, hikaye bölümünde de paylaşmışam. Ben bilirsen de keksim məşhurdur. Məşhur keks. Hazırladım bugün iftara qonaqlarım var. Ve... Rəngli kukilər hazırladım. Çoxlu-çoxlu peçenyələr pişirib tökmüşəm axşam. Yazdım, reseptli yazdım əslində, çox asandı. Və artıq bu evdar xanımlar yaxşı bilirlərdi. Biz göz qərarı öyrəşmişik hər şeyi. Yəni ölçmürük, biçmürük. Sadəcə olaraq mən təqribi orada ingredientlərin miqdarını orada qeyd etdim. Xanımlar da yazıblar ki, sağ olsunlar, bayaq qrimdə oturandan ancaq onların mesajlarını oxuyuram direktdə. Hamı deyir ki, rəng haqqında danışmadınız. Rəng çalışdığımız qədər təbii rənglərdən istifadə edirik. İndi mən firma adı çəkə bilmərəm əlbəttə ki, reklamlar. O firmanın məhsullarını mən sizə yenə bugün qeyd eləyərəm. Onlar da çünki fərqlidir. Və bir də var ki, bitkilərdən alınmış rənglərdən hazırlanan qıda boyaları. Misal üçün, yaşıl rəngi nədən alırlar? Göyərti tozundan, yaşıllıqların tozundan. Qırmızını nədən alırlar? Çiyələkdən, moruqdan. Ən çox çuğundurdan istifadə edirlər. Ən qırmızı rəng istəyirlərsə, rəngli qırmızı girməyəsində çuğundur. Ən qəşəngi çuğundur verir. Hətta ondan biz evdə lapşa deyirlər, makaron tipli. Xəmri onun suyu ilə yoğururuq və kəsirik, pişiririk, olur qırmızı makaron. Qırmızı piradi dəyişik olur qonaqlarınız üçün də. Bir də kökdən. Ay, ay, ləzzət, ləzzət. Narıncı rəngi almaq üçün kökün suyundan. Yəni çalışdığımız qədər təbii məhsullardan istifadə etmək daha gözəldir. Ona görə xanımlar, burada çətin belə bir şey yoxdur. İnanın ki, çox asandı. Alınma şirniyyatların tərkibində olan o palma yağları ki var. Düzdür, elə şirniyyatlar var ki, biz onların ləzzəti üçün, dadı üçün ölürük. Ürəyimiz gedir. Amma palma yağından çalışın ki, yavaş-yavaş özünüzü azad eləyəsiniz, övladlarınızı azad eləyəsiniz. Ona görə bizə lazımdır təbii, sağlam qidalar. Təşəkkür edirəm. Həbibə, nə yiyirsən bugün? Bugünləri qəşə alma piroqa hazırlayıram. Çox dadlı, yumuşaq, mədəni ağrıtmayan və yüngül. Ki, iftarda açanda, iftardan sonra yüngül bir şirniyyat. Yəni, kəm şirin həm də onu əsas, kəm şirin şirniyyat hazırlayır. Vəssalam. Almanı çox, son zamanlar alma birisi, ən aktual meyvəmiz idi bizim. Uşaqlara çalışırdıq, yedirək. Nəsə, axır vaxtlar, elə bir ki, alma dəbdən düşüb. Daha çox şirniyyatlarda istifadə edirik, yemək əvəzlə. Bəli, bəli, şirniyyatda bir də... Amma çox xeyirlidir, yəni mütləq. Mədəni qorunmaq istəyən, yəni alma, kök...
Cəfəri. Ümumiyyətlə, evdə nə qalırsa, nə qalırsa, yemirsə, tez onların hamısından istifadə edirəm. Yaxşı eləyirsiniz. Deyim, bax sizə, deyəcəm, deyəcəklər. Bu ipucu olur da xanımlarımız üçün. İpucu olsun, bir dənə kəsmik qalmışdı. Hə, bir paçka kəsmik qalmışdı yəni. Neyiniyim, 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 neyiniyim. Onu da anam üçün almışdı ki, bizə gələndə yiyisin, o da yemeyib, sağ olsun, gedib. Bizə də yiyən yoxdur onu. Neyiniyim? Götürdüm, tez, tez. Özə ondan istifadə etmədim yəni, qarğıdalı nişastası, çox az, yumurtası, sırniki, xaması, bəli, elə qəşəng belə şirniyyat hazırladıq ki, ən qəşəngi, inanın, bir saniyə yiyildi, bitdi, amma demədim ki, nədə lazımlamış. Yəni, övladlarınızı belə aldada bilərsiniz, aldatmaqdan da danışmışkən, bugün aprelin 1-i, Gülüş günüdür. Ona görə də, dəyərli izləyicilərimiz, əziz tamaşaçılar, çalışını aldanmayın. Bizdə də bugün çox önəmli bir gündür. Aeroportu göndərməyə cəmat. Bizdə də bugün çox qəşən bir gündür. Nə günüdür? Bacım oğlu doğulub bu günləri. Öz əllərimə doğulub. Yəni, onun, belə deyək də, həkimi yanında mən olmuşam. Həmən gün bizdə belə gülüş kimi həm də yadda qalıb. Atasına zəng elədik ki, gəl. Balamız dünyaya gəlir, alladırsınız məni, yaxşı da, bugün ayın birində. Yəni, burdan da bacımı oğlunu öpürəm. Ürəkdən təbrik edirəm mən də hər kəsi. Qara kişmişim. Can, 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 gözəl bir gündür. Ümumiyyətlə, yeni ayın ilk günüdür. Bu günü gülər üz qarşılayaq, üzümüzdə təbəssümlə qarşılayaq. Yaxşı olaq da, yaxşı olaq. Əsl, sevmək aylarıdır. İnsanları sevək, ətrafımızı sevək, dostlarımızı sevək, hamıya dəyər verək. Mən səni sevirəm, ay Tofiq, baxma elə. Və elə yeri gəlmişkən də, hə, birazdan mən bir məsələyə də toxunacağım. Çünki ötən həftə bilirsiniz ki, sözbaz verilişində, sözbazda qonağım oldu mənim özəl adam bölümündə Firuzə xanım İbadova qonağım oldu. Biz orada elə həssas mövzulardan danışdıq ki, amma bir də baxdım ki, bu məsələ elə gündəm olub və o gün Elgizin də verilişində izlədim. Firuzə xanımla demək olar ki, 2-3 gündür dayanmadan yazışırıq, dayanmadan danışırıq. Yəni, insan bir nöqtədə də özünü günahkar hesab eləyir. Halbuki mən bütöv bir hissəni, yəni heç bir zaman, heç bir montajla, heç bir sevdiyim insanları, ələ xüsus da sənət adamlarını heç vaxt televiziyalar, yəni elə bir vəziyyətə qoymazlar. Bundan əmin olun. Sosial şəbəkə nümayəndələri, onu elə kəsirlər, montaj edirlər, efirə verirlər. Yox, onlara media işçiləri deməyək, əziz redaktorımız. Amma bunu Firuzə xanım eləməli deyildiniz, yəni. Çünki Firuzə xanımın bugün başına bir iş gəlsə, bilirəm ki, onunla vicdan əzabı da çəkməyəcəksiniz, çünki o duyğudan da yoxsunsunuz. Amma materialı, yəqin ki, izləyənlər var artıq. Necə var, olduğu kimi təqdim edəcəyib, o gün Elgiz bəyə də təqdim etdik, efirdəki bu haqda danışsın. Nəysə, bu barədə buna da toxunacaq və bir də yaxınlarınız, doğmalarınız, əzizləriniz varsa, canlı efirdən onları aldatmaq istəyirsinizsə, qaynar xəttimizi də redaktorumuzun da efirdə yayınlayacaq, qaynar xəttimiz də aktivdir. Deməli, 20-nin üstündə illərdir ki, artıq onu tanıyıram. Adam dəyişmir, necə var, elə də qalıb, illər keçib və biri var idi, biri yox idi. O nəhayət ki, neçə illərdən sonra yanımıza gəldi, neçə illərdən sonra bugün Xəbərətərdə, məhz bugün canlı-canlı qonağımızdır, yaraşıqlı, xarizmatik və heç bir zaman dəyişməyən, daxildən də, xaricdən də dəyişməyən Respublikamızın əməkdar artisti Rəşad İlyasov gəlir! Çox sağ olun, təşəkkür edirəm. Yeni mahnılarındandır, salamlayıram musiqi dostlarımızı da, bütün burada iştirak edənləri, studiyadakı çalışanları. Zümrüt, bu mahnını yazıb Aşıq Ələsgərin nəticəsi. Görsən, bir gözəl bir saz mövzusu da var. Bütün milli kolaritlərimiz var içərisində. Şur üstündə bəzi saz xalq mahnılarımız var, belə onu mənə xatırlatı. Fikir ver, hə. Daday, daday, var da, o da var da. Xoş gəldim. Necəsiz, neyinirsiniz? Xoş gəldim. Yaxşıyam, sağ olun. Səfalar gətirdim. Xoş gününüzə gəlir. Çox böyük həvəslə gəl. Bilirsən, səhər efirlərini mən xoşlayıram.
özüm də nə bilim o vaxtdan ki dövlət televiziyasında səhər proqramını apardım. Yəni necə səhər belə motivasiyam çox yoxdur. İndi necə söz deyirlər təzə bir termin. Modum səhər modum gözəl olur. Hə. Modunuz nasıl bugün dərmişim? Yaxşıyam. Siz necəsiz? Nə edirsiniz? Sıcanda maşallah gözəl. Çox sevindim. Təbəssüm dolu. Deyir o insanların aurası çox önəmlidir də. Mən bunu hər gün efirdə də danışıram. İnanın ki, hərdən elə qonaqlar olur ki, adamın gözü saatda qalır ki, qurban olum bu saat nə vaxt keçəcək? Keçmək bilmir. Səndə də olur elə. Qardaş, keçmək bilmir o saat. Hə. Amma sevdiyim insanlar, doğrudan da sevdiyim də yox, necə deyim sizə? Yəni o enerjini ötürə biləcək insanların yeri fərqlidir. Yəni mən onu alıram ki, izləyiciyə ötürürəm. Yəni və siz də sağ olun ki, dəyərli dostlarım o auranı yarada bilirlər. Sağ ol. Hələ işlər var, qabaqda işlər var. Var, danışacağıq. Musiqiçilərlə. Nərgizlə mənim işim var. Onu burdan aparmıyorum, nə iş görürsün? Yox, yox, elə burda. Ne iş varsa burada. Canlı canlı da birazdan. Hələ musiqiçilər ne iş olacak? Gözəl bir aranjumanları var, müşahidləri olacaq. Allah qoysun. Mən lirika istəyirəm, Meynəsi, Rəşad İlyasovdan. Yaxşı ya. Bir qəşən lirika istəyirəm. Lirika, ha. Adətən televiziya işçiləri nərgiz özün bilirsən də lirikanı az istəyirlər. Deyirlər qoy haqlıdılar da bir tərəfdən hə pozitiv olsun da, falan. Yox, mənim olsun da sən sözü və qüvvət lirikalarında o gözəl bir axıcılıq var, pozitivlik var. İnşallah o da olacaq. Danışa-danışa da görüyə-görüyə gedir. Qurbanam sənə gələmişəm. Ürəyin istəyən yerdə əyləş. Bu gün qonaqlarımız var. Birazdan Elzə xanım burada hazırlaşır. Studiyamıza təşrif buyuracaq. Gülüş günündə dedik ki, həm zarafatlarımız olsun, həm maraqlı söhbətlərimiz olsun, həm musiqilərimiz olsun, həm də şeirlərimiz olsun. Cahan ki, solmayan bir bağça bağdır. Bəh! Burada rəvamıdır gülmədən ölmək. Yazıq o şəxsə ki, qara qabaqdır, nə qədər yaraşır zümrüdə gülmək. Hər kəsə yaraşır gülmək. Bu da sənə bir şeir. Hər kəsə yaraşır gülmək, valla yaraşır. Güləndə insanın aurası dəyişir. Hətta qarşıma belə bir şəkil də çıxmışdı, sosial şəbəkədə düzəltmişdilər. Səhv etməmişsiniz, Mona Lisa-nın şəklini götürüb beləmişdilər. Deyir, yəni bir baxın, gülüş insanı nə qədər dəyişir. Ağız hissəsini dəyişmişdilər, gözlərinin içi dəyişir avtomatik. Güləndə insanın gözünün, o deyir, baxışı da dəyişir. Üzgün olanda başqa cür baxır. Güləndə amma gözlərin, nə bilmə, yəni bütün o sima dəyişir. Düz deyirsən, o gülümsəməni ki dəyişir ağız quruluşunda. Hə, göz quruluşu dəyişir. İstərsəməz gözə sirayət eləyir bu. Və hətta həyata da sirayət eləyir, Rəşad. Doğrudan, insan güldükcə, deyir, o ən yaxşı tərəflər ona gəlir. Özdə gülüş bilirsən də bulaşıcıdır da. Gülüş bulaşıcıdır. Avtomatik testlər eləyirlər, sosial şəbəkələrdə var belə bir şeylər. Məsələn, ictimaiyyət arasında istərsəməz gülürsən, o bulaşıcıdır. Qarşı tərəfin də üzündə, çöhrəsində bir gülüş yaranır. O da başlayır səninlə gülməyə. Bu çox gözəl bir şeydir. Ay, gülüş gözəl bir bulaşıcıdır. Şeydir. Bulaşıcıdır. Xanımlara da yaraşır, dayısızsınız da, bəylərə də yaraşır. Ona görə, əziz bəylər, siz də gülün, gülümsüyün. Bugün qarşınıza çıxan xanımlara gülümsüyün. Operatorumuz görünə gözəl gülür, maşallah. İki dəfə çox gülümsəcək. O ömür boyu gülür elə. Yaxşı ya. O qədər gülür ki, həyatına bir qız da gəlmir. Qalıb subay. O gülümsəməni mənə eləmək, xoşuma gələn qızları elə. Yaman ani keçid elədin asa. O özü bildi mən nə deyəcəm. Rəngarəngliyi sevirik. Rəngli insanları sevirik. Və dünyamıza istər səhər, istər gündüz, istər axşam rəng qatan insanları sevirik. Və əmin olun ki, bu rəngli insanların daha çoxu səhnələrdədir, efirlərdədir, radio dalğalarındadır ki, hər səhər onun səsi ilə işə gəlirəm. Ay Allah, hər dəfə o qədər danışır, yalan deməyəcəm, səsi alıram, deyirəm, mahnı verəndə qaldıraram səsi. İnşallah ki, küsməz məndən. Hələ o roldan rola da girməyə... Məzahir dayı da var, orada qoşulur hərdəm. Elə onlar qoşulur, söhbət uzanır da. Söhbət uzanır. Hərdən də o yanındakı qızları elə başa düşürəm ki, ha, ağızlarını açırlar nədənsə danışmağa, ya Məzahir girir ortaya, ya Elgün özü girir ortaya. Yəni, o qızların yerinə olsam, 2 günə boğaram o adamı. Boğaram. Elgün Hüseynov gəlir xəbərə tərəf. Gülüş günündə mütləq onu görməliydik yəni. Xoş gəlsin ona. Təşəkkürlər. Amma biz susmaq istəyirik. Susmaq istəyirsən. Sən nə gəlirsən? Mən çox üzr istəyirəm ki, mən Respublikanın əməkdarası Rəşad İlyasovu salamlayıram. Siz bilirsiniz mənə... Dedim ona da, dedim Ayıza. Ay Elgün, sən kimsən geçmirsin? Elzə xanımı görürlər gözlərini. Zümrü, özə. Hər kəs Elzadır. Özə belə.
Çöklər verdilər efirə. Çöklər verdilər. Çöklər verdilər. Kimdən geç görürsən? Mən efirdən gəlirəm. Çox-çox üzr istəyirəm. Aprelin biridir. Rahat ol. Aprelin biri. Mən səndən küsərəm. Səndən inciyərəm. Rəşad İlyasov. Elgünü gözəl tanıyıram. Çox sağ ol Rəşad. Mən Zümrüd səni də salamlayıram. Deməli mahnı getdi efirə. Səsin düşmədi qoy deyim. Deyir Rəşadı öpür, məni öpmür. Yox, gəldi. Mən dayanmışam belə gəldi. Heyecanlandım da. Marş. Heyecanlandım. Sən 20 ildirdin də. Sən bir 30 ildə səhnədə ol. Çünki mənə ilk dəstək olan insanlardan biri Rəşad İlyasovdur. Biz Akademiya Reality Show-sunda protejisi olmuşam. Brilliant xanım Dadaşovanı salamlayıram buradan. Yəni onların layihəsində Akademiya Reality Show-sunda Rəşad İlyasov, mən onun protejisi olmuşam. Yəni ilk əl tutub belə dartanlardan da. Zümrüd yadındadır da, Zümrüd yadındadır Brilliant xanım. Allah can sağlığı versin. Gözəl bir layihə işlədi və bir çox ifaçıları yığdı ora. Hə, mənə də dəvət elədi. Mən də böyük məmnuniyyətlə gəldim. O münsiflər seçim turunda baxdım, gördüm Elgünün oxumağı çox səliqəlidir. Çox xoşuma gəldi. Belə qəşəng mahnılar oxudu. Bizim klassik Azərbaycan estradasından Tofiq Quliyevdən Nərgizi oxudu. İllərdir yönünü dəyişmədi ha. Yəni gündəm olmaq üçün belə janrını dəyişmədi. Yoxsa görüşməyi, yoxsa mahnını. Susma ən son belə modern ifalardan. Səsini necə atdı zilə ora bu? Mənim həmişə bir sözüm var, naməlum janr nümayəndələri. Yəni, adam o tərəfə çönmədi. Hər janrı oxuyur. Yox, mən milli də oxuyuram, yəni toyumuzu da oxuyuram, bizim narodunu və yaxud da bu xalq musiqilərini də oxuyuram, estrada da oxuyuram. İndi müəyyən yerlər var ki... Nə oldu orada? Nəsə, orada hadisələr var. Sən kimsən geç? Ay, ay! Gəl bir alqışlayaq da, alqışlayaq. Xoş gəldin. İstəyirəm ki, mən gedim də dayda. Can! İstəyirəm, çıxım gedim. Niyə? İstəyirəm, reklamları elan edim, çıxım gedim. Niyə? Mən reklamları görmədə diyormuşam. Çünki Elgün mənim yerimdə oturur. Ayda, mən çıxım gedirəm, yox. Bu yenə bir aprez zarafatıdırsa ama... Aprez zarafatı deyil, doğrudan deyil. Aa, Elza xanım aprez zarafatı eləmir. Doğrudan? Hə. Mən artıq orada onu hiss elədim. Eləyir, daha zarafat da eləyir. Elza xanım, mən bir centilmen olaraq bu sizə yedirim, buyurun. Dözə bilmədim, orada inazı gözləyə bilmədim ki, desin ki, məni vəsv eləsin. Bəli, vəsv eləmək üçün də mənə bax o zaman lazımdır ki, mən reklamla heç kimi bölmək istəmirəm, yanda doymaq istəmirəm. Hə, xoş gəldiniz, səfalar gətirdiniz. Səfalar xeyir olsun, əlbəttə musiqiçilərimizi Şuşam xorunu və bizim gözəl mədəniyyət incəsənət xadimimiz Nərgiz xanım Əliyevanı istəyirəm buradan salamlayayım. Baxıram sizə, Rəşad İlyasov mənim əzizim. Bu yaxında gözəl verilişimiz oldu onunla bərabər, düzdür, baxa bilməsəm də. Mənim danışırım musiqiyə gəlib. Bəli, Elgün də salamlayıram, çox istedadlı. Allahım, bəli, belə gəliş olmamış, tabirəyəm əsir hələ də. Fikirləşdim ki, gəlim bir dənə burada... Zümrüd hamının ürəyə açılır. Şov yaradım, yarada bildim o şovunu. Olur da aprelin biridir. Ay Eza xanım, siz olsa hər addımda o şovunu yaradırsınız. Həmişə sizlər yaradırsınız məndən. Xəfifə deyilməsin, səni deyərsən ki, mənə aid deyil. Valla siz özünüz. Bütün verilişlərdə məndən adım çəkilir, Ezanı dayı orası. Deyir, üzüm qoyum sinəsinə, beləsinə, eləsinə. Dağda qarı utandırar, beləsinə, beləsinə. Üzüm qoyum sinəsinə, eləsinə, beləsinə. Daha o Ramiz Övüşənin bir şeiri də var. Yəni, milyon-milyon qəbir varsa, bir qəbirsiz şair varsa, üzündə bir sağ yer varsa dünyanın tüzünə. Daha bu bir yer qoymamışsınız da. Daha orasına, burasına, o üzünə, bu üzünə. Eyz adam daha baş aşağı, başı yuxarı, əllər belə, əllər yuxarı danışırsın. Eyza xanım, Eyza xanım. İndi bugün də Eyza özündən danışar burada bir balaca. Eyza xanım, Eyza xanım. Sizə bir şey deyim də, bugünkü gündə medianı ələ almağı bacaran mediatik simalardansınız. Dediyiniz hər söz qınansa da, sonra elə sevilir, dillər əzbər olur. Hamı bir-birinə o ifadələrlə, o jestlərlə. Zümrüd, nədən irəli gəlir bu? Mən öyə gəlir gerçəkləri deyir. Çünki... Mən öyə gəlir gerçəkləri deyir. Bəs onu deyirəm. Əsasən, belə deyirəm. Cümlə çox maraqlı qurulur və çox düşündürücü qurulur. Mən ilk şeiri hətta deyəndən sonra biz burada da onu müqayisə etdi, mübahisə etdi. Dedim ki, bu qadın çox ağıllı qadındır. Onun o yazdıqlarının sətraltı mənalarını anlaya bilən insanlar da çox ağıllıdır. Anlamayanlar onsa da ağzına gələni danışacaqlar. Oxucularım məndən də ağıllıdırlar, doğrudan da. Çünki mən bir fikir də yazıram, onlar min fikir də yazırlar. Onda ən son şeirlərlə, ifalarla 1 aprel günündə geri dönəcəyik. Reklamlardan vacib ola bilər. Göyüncə mənə! Çox sağ olun. Çox qəşəkdir, çox.
Çok sağ olun, elbette ki. Her taraflıdır da. Kadın her taraflıdır. Seher seher dedim ki bir güzel, necə deyim, həm vətənpərvər, həm də gözəl Emin Əfrasiyev bu əsərimi aranjman edib. Və orada zurnanı ki verib, zildi. Həmcə dedik ki, Ezxan bunu ermənilərin acığına alıb zildi, balabanla zurnanı. Yəni ki, səhər səhər bunu oxudum sizlər üçün. Kanonu da burada gördüm, laf sevindim. Kanon yəni... Yaşadın ayrılmaz hissəsidir. Kanonun yaraşdığı yeganə insan. Əslində, Ezxan, başqa bir proqram idi. Zümrüdü doğrudan çox istəyirəm, illərə dayanır bizim salam eləkimiz. Dedi bir dənə lirika, mən indi kanonda sənə üçün bir dənə lirika izlə. Mən həmişə deyirəm ki, Rəşad, həmişə sən kanonla, kanon sənin yanımda olsun. Necə ki, mənə deyirlər, Ezxan, biz sizə piyanasını pis oluruq. İndi bu yaxında bilirsiniz də, mənim bir məkandayam, adın demirəm, yəni ki, reklam xarakterli olmasın. Ona görə, çünki mənim çox dinləyicilərim, mənə axtarırlar. Ürəkdir, Ezxan, ürəkdir. Deyirlər ki, fortepianını səni istəyirik görmək, pərəsiz şiarlarım var doğrudan da. Və mən indi qərara gəldim ki... Məyyən günlər eləmək olar, düz deyirsən, həftə sonları... Həm şiirlərimi, həm də piyanina ifanını izləyən, axtaran insanlar... Sənət saatı. Artıq, bəli. Şeirlə, musiqi ilə... Şeirlər və musiqilərim, canlı musiqilərim. Canlı, canlı. Fortepianada. Biz indi, bugün gülüş günüdür, biz gülürük. Bizə gülənlərə ki, bizə deyir də, aa, nə oldu, siz elə yazırsınız mahnılarda, amma biz indi daha gözəl mövzular haqqında yazırıq. İndi bu mahnını mən ifa edəndə doğrudan da sən indi kəşf edirsən. Hələ bu 5 il, 10 il sonra da... Eşitmişəm axı, ona görə deyirəm. Bəlkə də eşitmişik, fikir verməmişik. Əslində, mənim mahnılarım bu son günlərdə, mənim son vida mahnım yenidən trendə düşüb. Hamı deyir, mənə təbrik edirəm ki... Biri mənə dedi ki, görünə deyirəm, ilk çıxdığı illərdə deyir bu. Bu mən 98-ci ildə bəstələmişəm. 90-ın axırları idi mənim yadımda. 98-ci ildə, 97-ci illərdə bəstələmişəm. Onu biləcəridə mən bəstəkarlıqda oxuydum, birinci, ikinci kursa. Gəlmişdim sizə biləcəridə evə. Yadında da mənə ciyər verdim. Yanında da o vaxt biləcəri evə də gəlmiş. Biləcəri Dilarə Əliyevadakı evimə də gəlmiş. Orada da gəlmiş. Rəşad subay idi. O da deyir, mən necə evlənim, mən belə bir qız istəyirəm, istəyirəm belə xasiyyətim. Yanındadır, axtarırdım, mən subayım, Ezo xanım, mən elə qız istəyirəm ki, anam kimi olsun, evdar olsun, məni başa düşsün. Yanında deyildi Rəşad. Elə də oldu. Utandı. Bəncə mövzunu dəyişəyim, hər şey açıb deyilsin. Başla, yox. Elə sən ikinci evladın da var imiş. Mən qaçırmış, o gün bir video çıxdı qarşıma, deyirəm, özüm-özümdən utandım ki, yekə qızsan, xəbərim yoxdur dünyadan bu qədər. Sən gelib təbrik eləməmsən, eləmə? Heç xəbərin yoxdur sənin. Yox, Allah bütün evladları saxlasın, Allah bütün balaları saxlasın, olmayanlara nəsib olsun. Bir oğul evladım var, bir də qız evladım var. Və çox gözəl də nümunəvə ailədirlər. Biləcərdə nə danışıb, nə inib bilmirəm Rəşad İlyasın, amma çox qəşək... Onda sıvay idi da. Çox qəşək nümunəvi bir ailəsi var. Çox gözəldir. Həkim xanımdır. Ona görə belə qoca almırdı adam. Bəs nə? İş xanımdadır. Zümrüt, şeydə Ezzada bir sənə var, bu bölüşmələr, bu sirdaşlar. Nə var canım mənim? Çox qəşəkdir. Səliqəli söhbət dəyişmə mədəniyyəti. Ünsiyyət mədəniyyəti. Türkiyədə deyirlər, belə bir o Çalıkuş əsərində deyirək, ana ola bilməyəcəm, amma çox gözəl bir abla olmağa söz verirəm. Çalıkuşu da belə bir o Fəridən. Ezzada elə bir şey var, elə bir o bibi qızı, day qızı, o... Məsələn, mənim evdə bacım olmayıb da. Bir söz deyəndə bibi qızlarım, çox gözəl bibim qızları vardı, elə xalam qızları da, onlarla... Bu Ezzada da elə bir o doğmalıq var. Hər kəs mənə ürəyin aça bilər. Hə, Ezzada var o. Və mən çünki ona düzgün məsləhət... Hə, istiqaməti də gözəl verirəm. Hə, saxsol eləmir, ha. Saxsol eləmir. Məsləhətim var, efirdən sonra da. Məsləhət istəyirəm, düzgün yönləndirmə. Mənim məsləhətim bizim nədir? Mənim məsləhətim gələcək deməkdir. O məsləhətimi mənim... Uzaq görəndir bizim. Əgər mənim məsləhətimə oğlum qulaq assaydı, mənim oğlum bu dəqiqə Şöhrət Ordenini xalq artisti idi. O qədər istedadlıdır ki o. Çox. Və yaxud da bəzi insanlar... Həm yaxşı oğlan, həm də yaxşı musikçidir. Amma ki, biraz məni kimi... O, mən çox istəyirəm. Biraz sadədir, biraz utancaqdır. Məsələn, mən dediyimi əgər o... Çünki mənim anı böyüyü, baxın bu sənətdə. Məsələn, biz xalq artistlərimiz elə olur ki, biz getmişik alim müəllim kimi sənətkarın evində biz güzdəkdə 3 günlərlə qalmışıq. Mənim oğlum ona saç, samavar çayı bir sürədə oturmuşuq. Onun rəhmətli anası, atası, yəni Rasim Balayev kimi görkəmli şəxsiyyətlərimiz, Ağaxan müəllim kimi, Allah rəhmət eləsin, Arif Məlikov kimi bəstəkarları bu adam gedib oturub onların yanında onların sözlərini dinləyib. O qədər içində onun dolu bir istedad var ki. Hələ sənin qızın. Qızım da hələ. Bir dəfə Ezzə mənə toya çağırdı.
Mən də açıq deyim də, indi danışaq. Mən də Bərdədəydim. Mən də xoşum gəlmir elə şeydən. Qulaq as, qulaq as. Sən Allah. Ergün məni toya çağırıb ki, bir yaxınımın toyu idi, dedim baş üstə niyə gəlmirəm? Sənət dostuyuq da. Çatana yaxın bu da gec gəlib tez öyrənənlərdən. Mən tanıdım səni də Bərdədəydin. Hə, bir də topuş başı da bizimlə. Bir də gördüm ki, Nərgiz zəng elmir. Hə, gedirsən ki, özdə o belə təlaşla danışır, bir sözü üç dəfə deyir. Hə, gedirsən, gelirsən, çağa qurbanım, qurbanım, gelirsən, gelirsən, deyirəm ki, hə, Elza çatırında. Hə, mən orada yoxam, mən o cin necə vurmadı beynimə. Anladım, şəhəm, bunlar hamısı çağırmışam ora. Mən orada yoxam, amma gedərsən, darıxma, köçə. Allah can sağlı versin, qızı Gülşən, özündən də belə bas, super ha. Məni bir qarşıladı, bir orada belə yer verir elədi. Çıxdım, oxudum, gedəndə yola saldı, adətən toyda olur da. Özə qısa pul da verdi. Hə, ora. Yox, qətiyyən, qətiyyən, pulda söhbət olmayıb. Sən demə verməyib, bir dənə pulli versin. Sən mənə pullu toy deməsin. Bir dənə Brilliant xanı verir. İndi versinlər. Brilliant xanı da o toya gəlmişdi. Rəşad Giri hədiyə getdi, Gülşəni sinif yoldaşı Sevinç xanım. Hə, onu bilmirəm, amma çox gözəl Gülşən məni qarşıladı. Sağ ol, Rəşad. Gülşən məni çox gözəl qarşıladı, gözəl yola saldı. Yəni, Elzanın yoxluğunu Allah can sağlığı versin ona. Yəni, o mənada deyirəm ki, orada iştirak etməməsini mən hiss eləmədim orada. Mənə zəng vurdu ki, Elza, halal olsun sənin bu qızıva görə. Məni elə qarşıladı. Məni qoymadı orada gözləməyə. Dedi ki, Rəşad müəllim gəlim, ona söz verin. Heç pullu toylardan mənlə razı gedmirəm. Görsən, yadın. Mən elə razı getdim oradan. Sənin qızındı o, sənin qızındı. O mənim qızındı, o mənim oğlumdur. Mən gedirəm bir yerə. Mən bir yerə gedirəm, mənə deyirlər ki, Elza xanım, sizin o qədər tərifindir mənim oğluma ki, deyirək, sizin oğlunuz şər, Allah nəsib eləməsə, xeyir, məsələn, işlər olur, hər birində gəlir, kimisə bir, məsələn, bir üzrü düşürə, ora mütləq gedir, deyirək, siz necə oğlunu böyütmüsünüz? Mən təxir edirəm ki, mənim balalarım üçün belə xoş sözlər deyirlər də, amma istəyirəm ki, istedadını o dərk eləsin, bəs görürsə ki, istedadı yoxdur bir adamın, gəlir, səhnədə utancaqdır. Hətta mən onu məclislərdə filanda o ansamblin içərisində həmişə gözüm onu seçir. O sən heç vaxt zümrüt deməz, həmişə sənə zümrüt xanım deyər. Bir hərəkətimiz də var, tez çönürəm, göz-gözə gəlirik. Göz-qaş bir-birimizə. Baxıram ki, sıxılma, yəni sıxılma. Yox, sıxılmaq deməz, mən Ələkbəri yaxşı tanıram, biz dəfələrlə tədbirlərdə də olmuşuq. Bülbülü bitirmişsiniz, bülbül adı məktəb. Yox, toyda olmuşuq, məsəl üçün də, yəni, deyim ki, məclislərdə olmuşuq, amma xarakter məsələsi də var da, yəni onun da özünə uyğun xarakteri var. Biraz sakit təbiyyətidir, amma yəni bir kənarda zarafat eləsən, desən gülsən, deyir gülən adam. Skrip qanın arxasında sakit deyil. Olmaz da deyir, deyir gülən. Elə gözəl köçüklər eləyir, elə gözəl ifa eləyir. Heç. Rəşad, Elgin, mən bir sənətə bəzi insanları gətirmişəm də bu sənət camiyəsinə. Mənlə gələndə deyirdilər ki, Zülfiyə xanım, Firəngiz xanım, indi görürəm ki, onları bir tənədir, az Fira. Az Zula, məhtər qalırım. Deyirəm, bu insan nətər buna Zülfiyyə xanıma Zula deyər. Mənim oğlum heç vaxt sənətkarlara, anası ilə evində gəlib var, heç vaxt Rəşada deməz ki, Rəşad deyər, Rəşad müəllim. Rəşadla bir anar var ya, aparıcı anar saat. Deyir, hələ Ələkbər əskərdir, getdi, gəldi, mənə anar demədi. Anar müəllim. Bax, mənim evdə kürəkənim də mənə heç vaxt Elza deməyib. Elza xanım. Elza xanım, bu musiqinin sədaları altında demək istəyirəm ki, Elza xanımın ötən həftə sözbazda dediyi fikirlər gündəm oldu. Birazdan o gündəm xəbərlərini də izləyəcəyik və dediyim kimi sözbazdan da çox balaca bir hissəmiz var, onu da yayınlayacaq. Nə qədər vaxtımız var? Canlı... Sən üçün lirikada söz vermişəm. Elə canlı ifayla reklamaya çıxarıq. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Bizdə muradımızca fələkdən kamalaydıq, sizə qonşu olaydıq. Arzuya bax sevgilim, tellərindən incəmi, söylə ürəyincəmi. Arzuya bax sevgilim, tellərindən incəmi, söylə ürəyincəmi. Ha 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 ha
nedir? Xalqar Sütün Zala Hayvanın yeni layihəsi işıq üzü gördü. Populduz Dünya Yalnız Səndən İbarət adlı mahnısını dinləyicilərinin ixtiyarına verdi. Ağayeva sözü gedən mahnı üçün kamera qarşısına da keçdi. Qırmızılara bürünən Ağayevanın klipdəki saç və makyajı üzərində Elnur Həsənov çalışdı. Klipin art direktoru isə Murad Vəliyevdir. Qeyd edək ki, mahnının musiqisi Tün Zala Ağayevaya, sözləri isə Fariz Zeynalova məxsusdur. İfada səslənən solo elektro gitara parçasını Rəhman Məmmədli nümayiş etdirdi. Mahnının aranjmanını Emin Karim etdi. Layihənin prodüseri isə Yalçın Cabbarovdu. Simir Yusif Gəncədə konsert verdi. Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında səhnəyə çıxan müğənni sevənlərinə unudulmaz gecə yaşatdı. Ard-arda hitlərini canlı ifa edən Mir Yusif onlarla söhbətləşməyi də unutmadı. Konsert anşlaqla keçdi. Qarşı Gülyaz Məmmədova fərqli görünüşü ilə diqqət çəkdi. Müğənni fərqli makiyaj etdirdi. O görüntüsünü sosial şəbəkə hesabında paylaşdı. İzləyiciləri və tələbələri onu tanımadıqlarını yazaraq ünvanına təriflər yağdırdılar. Əməkdar artist Elton Hüseynəliyev yeniliklərindən söhbət açdı. İş gedir, əlbəttə. Mən sadəcə olaraq çox mahnı oxumağa üstünlük vermirəm. Ona görə ki, çox mahnı oxumaq da alınmır. Yəni, yaxşı mahnı azdır. İndi hal-hazırda Fərid Kərimlidən Nüsrət Kəsəməlinin sözlərinə mən sevərəm ikimizin yerinə yeni mahnı hazırlayıq. Bir də duet olaraq Səbinə Ərəbli ilə istəyirik biz duet eləyək. Maraqlı olar Allahın köməkliyinə. Müğənni solo konsert verməyə hazırlaşır. Bu ilin sonunda solo konsert eləyəcəm Allahın köməkliyinə. Sevənləriniz bugünü səbirsizliklə gözləyirlər. Sizin konsertiniz olmalıdır. İlin sonuna hazırlaşırıq ki, konsert eləyək. Konsertin tarixi, mən səhv eləmirəmsə, 16 oktyabr olacaq. Əməkdar artist Lalə Məmmədova cazibədar fotosesiyası ilə gündəmə gəldi. Məmmədova cəsarətli geyimdə kamera qarşısına keçdi. O, yeni fotolarını sosial mediada paylaşdı. Müğənninin stili və makyajı üzərində Elnur Həsənov çalışdı. Fotoların müəllifi isə Röyal Səfərovdu. Müğənni İlçin Cəfərov Gedəcəyim adlı klipini təqdim etdi. Sənətçi ekran işi üçün aktrisa və aparıcı Kəmalə Piriyeva ilə kamera qarşısına keçdi. Mahnının sözləri Elçin Cəfərova, musiqisi Elçin Cəfərov və Tərlan Məmməd Hüseynova məxsusdur. Klipi isə Nicat Alışov ekranlaşdırdı. Necə qucaqlayaram, indicə yanımda olsa, olsa. Gözümü bağlasalar, onu mən taparam harda, olsa. Gedəcəyim yanına, gönlümüz açılsın, deyə. Çıxıb gedəcəyə. Bəli, ötən həftənin gündəm və aktual xəbərləri ilə başladıq bu bölümümüzə. Əslində, hər həftə xəbərlər artır və hər həftə həddindən artıq çox xəbər olur. Sadəcə olaraq biz onları seçirik. Çünki sözbaz verilişində də bilirsiniz ki, orada yəni hər önümüzə çıxan adamlardan xəbər etmirik. Doğrudan da maraqlı sözünün əri və öz dillərindən çıxan, özlərinin bəyan etdiyi xəbərlərin toplusuyla başlayırıq. Necə ki, ötən həftə xəbər 10-da bizim Pərviz Hüseynlə xəbər veririk. Aktual xəbərlər. Elza Seyidcahan xəbəri birinci dəfə xatırlayırsınızsa aparıcılarının danışığı ilə bağlı. Çox böyük səsküyə səbəb olmuşdu. Hətta hamı da qeyd eləmişdi ki, Elza nəcəb küsməyib sizdən. Halbuki Elza xanımın özünün dediyi bir xəbəri idi. Sadəcə olaraq orada mən qeyd elədim. Sözü deyərsən, yiyəsi qətirə. Estetikam, estetikim filan yoxdur. Mən estetikaya pis baxmıram. Hər şeyin öz vaxtı var. Amma
aparıcılar da xüsusilə mən aparıcılara baxanda istəyirəm ki onların danışığından zövq alım. Onların daha çox o ədəbi dildə danışırlar, deyirəm zövq verir də mənə. Hərdən görəndə ki yəni onlarda hiss elədim ki biraz onlar dişlərinə implant yox, bu panel dişlər qoyublar. Belə üzr istəyirəm, yaşlı nənələr kimi bilirlər qoyanda yaşlı nənələr kimi çıxır da belə bir təhər, bəlkə də alışmayıb dişləri. Fikirləşdim ki niyə belə olsun da, mən istəyərdim ki insanın öz dişi axı ana südündən, yəni süd dişlərindən sonra olan dişləri lap belə bir-birinin üstündə də olsa mənim üçün zövq verir. Nəinki panel dişlər var, düzülür ağza. Nəysə bunu qoyuram kənara. Mən bir dənə söz deyim, xahiş edirəm. Buradan bax xəbər etmək istəyirəm ki bugün çox bir gözəl gündür. Çünki bizim gülüş günümüzdür və bu gözəl gündə də bizə Allah gözəl evladlar bəxş edib. Ayın biridir, Rəvan balamız var. Onun doğum günüdür. Özü ali məktəbdə oxuyur iqtisadiyyatda. Tələbələri xüsusən də yaxın dostum Muradın adına. Təzə doğulub adam. Yox. Bu günləri 18 yaşı olur. 18 yaşı olur. Atası Azad müəllim, nənəsi Tünzalə xanım, əmisi Nəzmi, bibisi Əfqanə, anası Ayyun xanım, nənəsi Sabah radio sarabanlar. Bu qohum əzizləri. Kirəmişinlərin dedi qohumları. Kirəmişinlərin dostu bir Murad var, dostu Nərman var. Və əlbəttə mənim adımdan öpürəm, bağırma basıram. Çünki gənclərimiz o qədər ağıllıdırlar ki, gənclər bizim gələcəyimizdirlər. Məsələn, Elgin artıq gənc sayılmır. Gənclik. Qoca qarta. Qoca qarta. Qoca qarta. Məsələn, vaxt vardı, biz Elgin ilə təqdim edirdik də vaxtı gənc. Məsələn, indi. Normaldır da, yaşlanırıq, yaşa doğru. Elgin, sən peşəkar, yəni radioçu deyə bilirik də artıq, düzdürmü? Niyə demirsiniz ki, deyil, rahatlıqla. Siz aranjman edirsiniz. Yox, aranjman etmirəm, aranjman gətirəm mahnılarımı. Neçə ildir? 2011-ci ildən radio efirindəyəm. Yorulmadan. Yorulmadan, bezmədən, zövq alaraq. Səhər tezdən efirlərindən yorulmadan. Usanmadan. Yox, 6 bazar şənbə günlərdə bizdə efir olmur. Amma dinləyicilər yazır ki, efir olsaydı yaxşı olardı. Deyirəm, biz də insanlıqda, biz də bir dincələk. Məzər də ayrıyacaq. Yaxşı da qədər, məzər də yaxşı. Blandingaları sevirəm. Məzər blandingaları. Məzər dayının Elza xanımı olan sevgi etirafını işitmək istəyərdim. Sevgi? Ən çox hansı şiirini sevirsiniz Məzər dayı? Bəyəxlər bir şiir dedi, onu bir də desəkdi, nə tər dediniz? Bu mənim şiirim deyildi, bizim o klasik şairlərimizdən. Amma nə olsa da Elza xanımın ifasında gözəl olur, çox gözəl olur. Bəli, mən öz şiirimi hələ bu verişdə demədim Məzahir baba, amma ki, deyə bilərəm. Çox doğrudan da istedadlıdırlar. Sən necə deyirəm, bugünkü gündə əvvəl biz deyirdik ki, aktor öz işində, müğənni öz işində, amma maşallah gördük ki, Avropada da, Türkiyədə də, məsələn, aktor mahnında bəstəliyir, ifadə edir və yaxud da ki, bəstəkar oxuya da bilir, hətta rəqs də edə bilir. Ona görə elgin kimi istedadlar. Ən düzgün ərə bəstəkar oxuyur da. Yo, əslində mənə də sual verirlər ki, Elza xanım, çətin deyilmi səhər efirdə, sonra serialı çəkilirəm, indi hal-hazırda. Qız atası serialında varam, Elmətdin gilə birlikdə işləyirəm. Kamiz xanadayam eyni zamanda. Eyni zamanda da müğənni kimi fəaliyyət göstərirəm. Sual verirlər ki, çətin deyil. Yox, əksinə sevərək bu işlərimi davam elətdirəm. Çünki adi Rəşad İlyasov biz göz açıb görmüşük. Rəşad İlyasov da həm efirlərdə aparıcılıq eləyirdi uzun müddət. Həm kanon ifaçısıdır, həm müğənnidir. İlk klipi Rəşad İlyasov çəkib. Azərbaycanda. Və mən çox istəyərdim ki, Rəşad İlyasovın kanonla klipləri davam eləsin. Çünki bir klipi yadımdadır ki, bir belə... Yəni, mən çox istəyərdim ki, onlar davam eləsin, onun ardı gəlsin. Gözəl rejissordur Rəşad özü. Onun peşəsi rejissorluqdur da Rəşadın. Mən arzu edirəm ki, Rəşad bir dənə gözəl bir film çəksin. Yəni ki, serial olsa ama film kimi, onu da bir nəsə olsun. Film yox, Elza gedir beynimdən, kliplərimi özüm işləmək gedir beynimdən. Mən bir də istəyərəm ki, Rəşad, burdan daimin qızların da sabah doğum günləridir. Onlara heyran, onlar Moskvada yaşayırlar, onlara heyran olarım. Aylin, Lina, əksiz bacılardırlar. Aylin, Lina. Aylin, Lina, yadında da mən daimim var. Güləşçi dayı bu. Yox, ortancı dayı var. Mənim ilk müəllimim, qarmonda, musiqidə mənim müəllimim olub daim. Alim daimin qızları, Aylin, Lina. Öpürəm sizləri, anaları Sveta xanım, nənələri Valentina xanım, dayıları Vahid müəllim, İslam əmiləri İslam, mamam Seyidcahanın adından, onlar bütün nəslimizin, əslimizin, kökümüzün adından onların qarşısında baş əyirik. Çünki onlar o qədər ağıllıdırlar ki, fəxr edirik onunla və mən də fəxr edirəm ki, mənim belə dayım var, mənim ilk müəllimim olub. Bu mənim ən böyük tənqisçimdir. Allah, sonra da deyirlər ki, Elza xanım qohumları ilə yaxşı deyil. Kim deyir onu? Maşallah, hamısı ilə də, hamısını da sadaladı, hamısını da salam göndərdi. Ona görə
Ez adam isteyendi. Qohumlar tənqidçi olmasa. Qədim adamlar deyir, filankəs adam isteyendi. Qohumlar da iki yerə bölünür də. Qohumlar da iki yerə bölünür. Doğrudan, insan üçün sevinənlər də var. Sevinmiş kimi özünü göstərənlər də var. Gəl ətlə dırnağın arasına girməyək. Olur da. Ətlə dırnağın, bacıların arasına girməyək, qohumların arasına girməyək. Yox, mən Ezi xanımın həyatını bilirik. Həyatını bilirik. Onun o attım gəlməklərini bilirik. Mən deyirəm, ailə bir şahmata bənziyir də. Orada bir şah var, vəzir var. Uzun saçlarını bilirik. Uzun saçlarının hekayəsini bilirik. Uzun saç. Saçlarım yəni uzun da hörmüşəm, amma gələn dəfə açıb gələcəm saçlarımı. Rəşad İlyasovdan kanonu ilə bərabərdir. Sən lirika deyirsən də. Mən də özümü hazırlamışam ki, sənin üçün lirika ifa edəyim. Can, biz həmişə vəsf edir Zümrüdür. Hə, mən... Sən də bizi vəsf edir. Sən bizi vəsf edir. Vəsf edim də. Mən keçən il bir gözəl layihə elədim. Həmin layihədən bir parçanı istəyirəm sizin üçün ifa edəyim. Bir bahçı rast. Thank you.
Çok sağ olun. Mükemmel. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Üreğine sağlık. Bu albümü hazırlamıştık. Elə Nərgizlə de biz danıştık bu repertuar hakkında. Keçen il Ulu Öndərimizin 100 illiyiydi. Ruhu şad olsun. Həm də Şuşa Türk dünyasının mədəniyyət paytaxtı. Çox gözəl. Biz elə musiqilərlə danışdıq. Ay, çox qəşəng. Bu mövzuları əhatə edən mahnılar repertuar hazırladıq. Çox gözəl. Mən küçələrə su səpmişəm mahnısını elə çox sevirəm. Balaca bir mövzudur da, belə çox tonlar yoxdur orada, çox belə aşamalar. Xatirələr var içərisində. Amma adamı necə toxunur o küçələrə su səpmişəm. Üsküdarı gedərkən. Küçələrə su səpmişəm. Allah ruhlarını şad eləsin. Ulu Öndərimiz həm çox sevirdi, həm də gözəl də ifa etmişdi. Bəli. Üsküdara gedirəm də Atatürk. Atatürk. Onun yeri bir iki dənə o uluları, yüz illikləri, onları ikisini də sən yeri bir orada bir gözəl bir layihə deyərdim. Barmaqlarına sağlıq. Sağ ol, mənim. Ruhuna sağlıq. Təşəkkür, təşəkkür. Əziz Rəşad. Əslində bu yox idi repertuarda, özdə dedi, lirika istəyirəm. Bəli. Görün, Rəşad İlyas Parda varsa kanon orada olmalıdı məncə. Yəni, çünki doğrudan bir-birinə yaraşır. Əslində, çox sağ ol mənim əzim, əslində gəl adını da dəqiqləşdirdi, qanun da adı. Qanun. Hə, qanun. Qanun. Adı qanundur. Kanon bilmirəm necə, bəs o vaxt o sovet dövrü olub, o sənətləşdirmə olanda tədrisə ki girib 60-cı illərdə. Çünki onun adı neyə görə qanun qoyublar ki, çünki bunu... Öz qanunları var. Öz qanunları var. Bunun simləri, bu köklən məsələ, bunun orada, yəni ki, tənzimlənməsə. Onu mizrabı o barmağına taxmasa, dırna. Qanun hara, qanun hara. Yox, qanun, qanun. Yox ki, qanun var. Enstiklopediyada baxsan, qanun gedir. Gör kimi adı var qanun. Sonradan eləyiblər bunu qanun. Rəşad İlyasovun qanunu. Özdə hər dildə də, bu Hindistanda da ifa olunur qanun deyirlər. İranda da, Türkiyədə də, Ərəb ölkələrində də, yəni Ərəb dövründən sonra Osmanlı dövründə çox gözəl təkamül prosesi gedib, biraz Avropaya da inteqrasiya edib o Türkiyənin o coğrafi ərazisinə falanda görə. Bizdə qanun fikir məntiqində düz gəlir, yəni qanun. Bəli, qanun. Hindistanda qanun tərcüməsi nə deməkdir, amma bizdə qanun qanundur, başdan ayağa bu qanundur. Qanun qanundur. Yaxşıdır, kim deyib bunlar qanun? Deyirəm də, sənə sovet dövründə kim deyəcək bizim o... Sözbazlar. Bədnamlar. Sözbazlar. Canım, sözbaz, xayiş edirəm mənim sözbazıma dəyməyin. Sözbaz verilişində yenə qeyd edirəm, hazırdırsa materialımız Ramilə xanım. Çox qısa, onu mən bir daha öz verilişimdə də istəyirəm yayılmayım, çünki bir çox yerdə göndərdik, işıqlandırdılar. Əsas, deməli, Firuzə İbadova ötən həftə mənim qonağım idi. Özəl adamda Ezzə xanım olub qonaq. Tetatet söhbətdə. Orada, deməli, verilişin sonunda özəl adam bölümümüzün adıdır və sonda özəl bir məqamımız var. Misal üçün, çox insanda dünyasını dəyişən hətta çox insanlar media istifadə etdi, arxivdir, götürdü oradan. Deyirəm ki, axırda, özəl adam sizin həyatınızda yaşama səbəbiniz, sizin həyatınızda bugün nəfəs alacağınız, sizə ümid verəcək insandır da özəl adam. O kimdir? Dedi ki, qızım. Və sonda dedim ki, nə baxsa buna nəticələriniz baxacaq. Yəni, arxivdə qalır. Bax, üzünüzü tutun kameraya, elə bil ki, qızın oradan səni dinləyir. Deyə bilmədiyin, sıxılanda qaçdığın, olur da indi valideynik hamımız. Evə yorğun gedib məcbur gülürük, sevinirik ki, evdəkilər nəsə bir problem olduğunu anlamasınlar. O qədər yaşamışıq ki. Dedim bir kəlmə, ürək sözlərini söylə. Firuzə xanım da kövrələrək, qızının adını çəkərək üst tutdu. Amma çox-çox ayıb olsun. O dırnaq arası sosial şəbəkədə səhifə işlədib adını sayt qoyan bəzilərinə ki, onu montaj etdilər, montaj etdilər, qızım kəlməsini oradan çıxardaraq Cavanşir Məmmədovu, onun yerinə bilməm, başqa-başqa insanları əlavə etdilər və hal-hazırda TikTokda da, sosial şəbəkədə də ən çox baxılan, hətta səslərdən istifadə olunan, yəni Firuzə xanım mövzusudur. Xəstəxanada keçirdi 2 günü. Vay, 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 ayıb deyil. Qadın üzüntüdən 2 gününü xəstəxanada keçirdi. Çox danışdıq ondan, yəni göz yaşlarını belə mən saxlaya bilmədim. Yəni biz... Onu araşdırmaq lazımdır, onu kim yazırsa onlara məsuliyyətə cəlb edərlər, valla. Əlbəttə ki, orada məsuliyyətdir ya o. Əməli başda o insanın. Sən onun sözünü dəyişirsən, adamın adını götürür. Firuzə xanım onu %100 onlara şəhət edə bilər. Danışdıqca əsəbləşirəm, danışdıqca əsəbləşirəm. Hətta paylaşımlar da etdiyi o gün Elgizlə bu mövzunu işlədi. Firuzə xanım elə insan deyil, biraz sənətinin də o çağıdır. Mən o başa düşürəm. Deyir qızım, mən o mediatik, o gündəm adamı deyiləm. Dursun öz sənətkarına,
o necədir? Onu gül gədəri belə toz belə qondura bilsin. Bayaq zümrüt gözəl bir söz dedi. Dedi, onsuz da onlar Allah eləməsin, Allah kecindən versin. Firuzə xanım. Firuzə xanım nəsə olsa, onsuz da onlar məsuliyyət daşımayacaqlar. Çünki əlbəttə də vicdan olmalıdır o. Vicdan əzabı çəkməyəcəklər. Daha doğrusu daşıyacaqlar məsuliyyət. Amma vicdan əzabı çəkməyəcəklər. Firuzə xanım, üzr istəmir. Firuzə xanım ola bilər ki, bəlli bir yaşı var, amma Firuzə xanımın səsi çox gündən-günə onun onda elə bir potensial var. Səsi cavan. Bu yaxında mənim elə Cəfərcan qardım bəstələdiyim sözlərinə gözəllik əsərimi oxudu. Hə, o gözəl əsərdir. Yeri nəfəs verdi. Bəli, bəli. Ay, bəni Dilan xanımın əsərlərini oxuyur. İlhamə xanımın, yəni ki, bir-iki dənə mahnısını. Firuzə xanım hələ deyərdim ki, elə onun ikinci baharıdır. Yəni onun ruhuna toxunmaq, cinayət işlədiblər onun içində. Ezan, mən çox pis oldum, mən çox üzüldüm. Və bir daha və sonuncu dəfə xahiş edirəm ki, o montaj edən insanlar və buna inanan izləyicilər, tamaşaçılar, əslində baxın, bax belə olub bizim müsahibəmiz. Çox qısa izlətmək istəyirəm onu sizə. Sizin həyatınızda bu dəqiqə o özəl insan kimdir ki, kimin üçünsə ürəyiniz döyünür, yaşayırsınız onun üçün, bu sizin övladınız ola bilər, nə bilim, yaxınınız ola bilər, kimdir o adam? Çünki indi siz onu üzünüzdə tutacaqsınız. Məhəbbət bilirsiniz nədir? Nədir? Mən. Həb, dərman. Bət, bətində olan. Bətində olan kimdir? Övlad. Böyük Cabir Novruz. Bunu görürsünüz, mən açıqladım. Anı ilə baladan, böyük, rüşvətsiz, qarşılıq gözləmədən, su kimi, hava kimi sənə lazım olan, qa deyəndə qa, qu deyəndə qu. O baladır, bala, övlad. O övladınıza ki? Göz bəbəyim. O kameradan, o özəliniz, övladınız sizə baxır. Bəlkə də onun üzünə qarşı deyə bilməyəcəyiniz. O ifadələri istəyirəm ki, buradan söyləyəsiniz. Hülya, mən səni çox sevirəm. Qızım, dəlicəsinə səni çox sevirəm. Allaha şükür eləyirəm. Nə yaxşı ki, sən mənim evladımsan. Mən sənə fəxr eləyirəm. Sənə axı bunları hər saatdə deyə bilmirəm. Hərdən qucaqlayıb mənə deyirsən, mama, sən hükuməni çox istəyirsən, məni heç öpmürsən. Ürəyimdə deyirəm, Hülya, bilirsən ürəyimdə sənə qarşı nə boyda sevgi var. Nə boydadır o sevgi, mən onu sənə anlada bilmirəm. Mən səni çox sevirəm. Göz yaşına qədər səni çox sevirəm. Var ol, həmişə mənim həyatımda ol. Heç yana getmə, mən bu dünyanı tərk eləməyəcəm. Sən mənim yanımda ol. Çünki səndən başqa mənim arxam, dayağım yoxdur. Yəni, olan budur və bu cür bir ananın müsahibəsini o vəziyyətə qoymaq. Onun doğrudan da... Allah bunu belə qoymaz ki. Allah bunu belə qoymaz. Firuzə xanım, elə bir ki, hər ana, o Hülya elə belə evlat deyil də, ananın canında, ananın elə bir... Bilirəm, mən çox yaxınam onlarla. Heç o qız öz həyatını yaşamır. Qızlar var da, gedir ana, aidil də bir dəfə ananı axtararlar. Amma o ananın hər addım başı, anaya özünü həsr eləyir. Əslində, bu bəlkə də yaxşı deyil. Öz həyatını yaşamır Hülya. Hülya da bir ailə qurardı. Düzdündə əlbəttə evladı var. Sizin bir sözünüz var idi, elə mən də orada demişdiniz ki, övlad böyüdüsə və salam. Ondan sonra mən nə övlad üçün, övlad üçün də nə mən. Hərə gedib öz həyatını yaşamalıdır və o cəfa keçdiyi özü üçün eləməlidir. Mən o sözümü də gözdürlər. Mən bilirsən necə dedim. Mən bir gün dedim ki, mən o qədər acizəm ki, öz evladlarım üçün yaşayım. Yəni, dedilər ki, bu nə sözdür? Ay Allah, elə onu da orada deyib. Baş bəlanı vermişdir. Növbəti qolağım Rəşad İlyasın olacaq. Bəzi adamlar var, el gün, üzr istəyəm. Kövrəldir. Belə deyilər, əşi, mənim balalarım bilsin, mənim vecmə deyilir, mənim balalarıma heç nə olmasın. Gedirlər onun bunu boğazından kəsirlər, gəlirlər öz balalarına ki, mən, amma ki, mən öz balalarım üçün yaşamıram, mən hamı üçün yaşayıram. Mən o qədə onda cılızam ki, öz balalarım üçün yaşayayım. Mən iki dənə uşağı böyüdüm, evləndirməyə nə var ki, evləndirmişəm, onların uşaqları var. Mən böyüdürəm bir səkimləri, mən mahnılarımı böyüdürəm, mən xalqımı böyüdürəm, mən ruh verirəm, mən həyata, mən təbiətə ruh verirəm.
O çok aciz bir insandı ki deyir ki, ben öz ailem için yaşayıram. O çok acizdir. Gelir oradan buradan uğurlayıp getirir öz ailesine. Sonra da kaşıkla yığır, çömçeyle dağıdır. Yok Elza, bir sen neyi demek istiyor? Ay yozanlar, ay, biraz aydınlatın da Elza biraz indi üzr istirem bakışlasın. Mənim mən çok değil, biraz mən səslənə bilər. Ama Elza o missiya var da, o sənət adamının, o şairin, o bəstəkarın missiyası var. Elza o missiyanın məsuliyyətini hiss eləyərək bunları deyir. İctimaiyyətin bir əziz insanı kimidir. Mən artıq o missiyamı yerinə getirmişəm. Mən artıq uşaqlarımı mən sağlam vermişəm. Mən yox, sənət adamı kimi deyirəm, valideyn kimi demirəm. Sənət adamı kimi, sənin o musiqinin inşafında rolların mı olsun? Valideyn kimi deyirəm. Sən bilirsən ki, elə analar, atalar var ki, heç uşaqlarına düzgün yol göstərməyə bilər. Heç onların xəbəri yoxdur ki, Elza onların uşaqlarına pis-pis yollardan çəkib qutarıb. Allah onu bilir ancaq. Mən onların ciblərində yeri gələndə üzr istəyirəm də, indi elə insanlar var, bugün bu sənətdədirlər, mənə qarşı nankor çıxıblar. Amma mən ilk dəfə onların ciblə pul qoymuşam. Acından qalıblar, gəbəriblər, bir dənə bulka almağa pulları olmayıb. Ana onu məndən soruşur, oğlum sizdədir, qızım haradadır? Demişəm, narahat olma, gəldi bizə, bir mahnı elədi, ciblə pul da qoydum, getdi. İndi onlar mənə. Bir sən necə nankor çıxıblar, indi eybi yox, özlərinə çıxıblar. Nəysə demək istəyirəm. Yəni demək istəyirəm ki, mən artıq elə ana kimi də mən insanlara, bir bacı kimi də, bir dost kimi də, heç bəlkə elə insanlar var ki, həyat yoldaşı evdə insan üçün nədir ərçin? Həm dostu, həm anadır yeri, həm bacıdır, həm yardır, həm uşaqların anasıdır. Amma bir də görürsən, insanlar var, oturur bir məclisdə, bir tədbirdə, elə bizdən onlar məsləhətdən bir dəyər alırlar ki, deyir, kaş deyib, mənim həyat yoldaşım da belə olaydı. Siz necə ağıllısınız, siz necə belə mahnı da yazırsınız, yəni ki, siz... Mən biz deyir evə gedirik, deyir evə gedirik. Yoldaşımız bizdən ancaq pul istəyir. Amma biz soruşmur ki, bəlkə mənim bir problemim var, bəlkə mənim bir dərdim var, bəlkə mən həkimə getməliyəm. Məsələn, elə insanlar var ki, onlar həkimə getmək istəyirlər, xəstədirlər. İllərlə həkimə getməyiblər. Mən onları həkimə müraciət etmişəm, həkimə yollamışam. O həkim deyib ki, bu insan həkimə gəlməsəydi, bir aydan sonra bu xərcəngə çevrilib öləcəkdi. Yəni hər kəsin mənə borcludur o adam. O adamlar. Hər kəsin bacısıdır. Bəli. Bəli, mən bunu özüm, mən o mənada demişəm ki, mən o qədər acizəm ki, ailəm üçün yaşayım, mən o qədər aciz deyiləm. Amma mən hamı üçün yaşayıram, bir də özüm üçün yaşamıram həyatda. Özüm üçün yaşamıram. Bəlkə də Allah onu mənə bağışlamaz. Çünki Allah bu mənə bədəni verib, bu, yəni ki, bu gözəlliyi verib, Allah deyir ki, özünə də bir vaxt ayır. Bir həftə 10 gün get, dincəl də sən. Ay, neçə yaşından sonra vaxt ayırdınız özünüzü? Sağ ol, elə gün vaxt ayıra bilirsən özünə. Vaxt çatmır, amma mən... Belə deyim də, özümə hərdən sual edirəm ki, bunu elədim, bunu elədim, bunu elədim. Bir iki saatdə dincəlmək hüququm, haqqım var, ona görə bir iki saat uzaqlaşıram, istirahat edirəm. İstirahatsız necə uzaqlaşırsın, uzaqlaşa bilirsən? Uzaqlaşıram necə, yəni missiya var da, necə ki siz bəyatına sadalayırsınız. Yəni işdə mən aparıcılıq missiyasını yerinə yetirirəm. Gedib dincələsə o da alınmır. Yəni aparıcı elə bir şeydir ki, bizə baxan gənclər var, bizdən sonra gələn nəsil var. Bu aparıcılıq missiyasını yerinə yetirirəm, sonra tədbirimə gedirəm, sonra digər işlərimi, sonra ailəyə vaxt ayırırsan, ondan sonra da biraz özvə də vaxt ayırırsan. Özvə də vaxt ayırırsan, telefona oturursan görürsən zəng burada. Bir növrəni istəyir. Biri deyir, nə bilir o. Deyirsən, ay Allah, telefonu da söndürə bilmirsən ki, narahat qalırsan ki, birdən məni evdən axtaralar. Bir yaxın insan. Bu günə kimi mənim telefonum sönmür. Qoş, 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 qoş. Bir tamaşaçımız var xəttə, 1 aprel zarafatı məzahir. Alo. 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 Alo, Rəşad bəy? Bəli, bəli, buyurun. Çox-çox üzr istəyirəm, böyük bir problem var hal-hazırda və bu problemlə bağlı şikayətimiz var. Qardaş, sizin nömrəni verdilər bizə, dedilər ki, bu bizdə su basıb evi. Siz santexnisiniz? Başa düşmədim, mən bir danışayım, mənə bağlı razı etirəmsin. Yox, bizdə şirkətdir, indi qız danışırdı sizinlə. Qrantı açdım mən, elə bir ki, fırladım, çox fırladım. Dana, şeyə qırılıb onun, sarvat mı oldu, nə oldu, belə qırıldı. Su basıb götürüb indi buraları, aynı oyunla su yığırıq bəyəxtən. Başa düşdüm, qardaş, kim yönləndirib mənim nömrəmi sizə? Ola, kim verdi, ay qızım? Kim verdi nömrəni? Vaqif var, o verib sizin nömrəni. Vaqif nəyində o oldu? Vaqif? Tanımıram mən. Nəylə bağlı veriblər mənim nömrəni? Dedim də, verdi ki, santexnikdir, bu qrant-mrant düzəldir, dedi bu adam. Santexnik kimi veriblər nömrəni sizə mənim? Bəli, siz gələ bilərsinizmi bir dənə, baxa bilərsinizmi burada? Yox, mən deyiləm santexnik. Ola bilirsin ki, mənim bu babam santexnikdir, onun nömrəsini veriblər sizə, saçıb mən nömrəni veriblər. Yox, Pərvin verib nömrəni. Hə?
Qoy məni bir dənə mən verim. Oğlum, qoy, mən valla gözləyə bilmirəm, buraları su aparır. Bütün su basır, biz o qədər gözləyə bilmirəm. Bir dəqiqə verin, məlim, danışın. Ver də. Alo. Bəli. Salam, Məlik qardaş. Salam. Mənəm qardaş, Vaqif Santiq. Vaqif, su basıb buraları. Kim verirsin ömrəni? Pərvin verdi. Nə dedi, başına dönü. Valla verib deyib ki, buraları su basıb. Şimdi mənim əkizimdir bir yanım. Canım dana, olsun mən bilirsən, dana yəqin bahaş görürəm. Yox, bu grantı düzəltmək lazımdır burada, da onu bilmirək. Mən, ona verirsiniz, bura verirsiniz telefonu, mən vaxt gedir. Başına dönüm, mənəm dana santexnik. Uşağı hara göndərim, onu başlıq bilir işinə, da. Konsulumda gedir, RBTV-də. Bir dəqiqə verin, bir dəqiqə. Salam ay qardaş, necəsiz? Nə bala, cavabını göstərim, nədir bu? Siz gəlirsiniz, zəhmət olmasa. Səsimdən yəqin tanıdınız bizi. Siz televiziyadan yığmışsınız, nədir? Aaa! Mənim səsim, mənim səsimi eşidən kimi tanıdı. Mənim səsimi tanıdınız, deyin görüm kimə mən. Yox, qaynar xətti, qaynar xətti. Kimi danışan sizinlə? O, Rəşad izləyicidir, Rəşad bəy. Onun dostu yazıb ki, mənim dostumu qorxudun səhər-səhər. Adaş, necəsən, ay adaş? O bizi aldatdı. Adaş, necəsən? Salam, sağ ol, təşəkkür edirəm. Bir hazır cavab bizim izləyicilərimiz. 1 aprelin də mübarək olsun, həmişə güləsən. Şokdayım. Özə Seyidçə hara idi, bizim gözəl ifaçımız, bəstəkarımız, əməkdar artist səhərlə danışdı. Ay, Rəşad bəy. Ölgün buradaydı, bir də Mazahir dayı buradaydı, Mazahir. Rəşad bəy. Bəli. Buyurun. Sən o Rəşadla. Çox sağ olun. Bu necə oldu ki, siz anladınız və siz bizə zarafat elədiniz? Belə şey yoxdur. Yox, mənim bir dostum var idi. Mən onunla zarafat eləmişdim. Açıqı bilirdim, bayaq borcu var mənə. Sadəcə bilmədim televiziyadan əlaqə saxlamısınız. Hal-hazırda canlı yayındasınız da, yəni dostunuza da təşəkkür edirəm. Həm zarafat etdir, həm də zarafatı özü... Hə, amma bu dəfə qaytara bilmədim. Bir. Bir, eybi yoxdur. Təşəkkür edirəm sizə də, dostunuza da. Çox sağ ol. Bax, belə izləyicilər də olanda adam qalır da, çıxılmaz vəziyyətdə də. Radyoda anlayan olub, sənin kim olduğunu? Olur, bəzən zığırıq deyir ki, tanıyıram, qulağı asıram. Çünki artıq sosial şəbəkələr var, artıq TikTok var, necə ki... Yenilər tapmaq lazımdır. Hə, videolar yayılır deyənə bir çoxları bilir. Amma yenə də biz hər gün zarafatlarımızı eləyirik. Ən aktual zarafat mənim üçün gəlmiş, keçmiş. Bax, əslində, onu da məhkəməyə verməyə haqqı var, ha. Ay, həm romantik, həm də belə əhval-ruh hiyyəli. Çox dəyişik bir mahnıdır. Ümumiyyətlə, ifaların gözəldir. Özün çox yaxşısan. Çox yaxşısan. Sadəcə olaraq bir müddət var ki, hər bir ifaçı özünə o gündəmi və o reklamı qazanmağı bacarmalıdır. Yaxşı yolla, başqa yollarla, tənqidlə. Üzülürsən, amma baxıram ki, belə deyim də, adi Instagram götürək, sosial götürək. Baxırsan ki, adi ifa elədiyin bir mahnı paylaşırsan, reaksiya zəif gəlir. Amma hər hansı bir parodiya və yaxud da zarafat, bilmirəm də, yəni indi TikTok şəbəkəsini, belə deyim, o qədər də ciddi bir şəbəkə saymıram mən. Orada ancaq belə bir paylaşımlar eləyəndə, keşfet deyirik də, TikTok, hə, keşfet deyirik TikTok dilində, keşfeti daha tez düşür. Amma belə ifaçılıq, məsəl üçün yaracılıq, hansısa bir sənətkarın sənətini oraya yerləşdirirsən, baxırsan, çox az reaksiya gəlir. Başqa tərz mahlubu, başqa sözlə bir səhəl düşərdir. Çünki o layihədə birincilər var idi, gül kimi oxuyanlar var idi, Allah mısın canını sağ eləsin, mənim sənət dostlarım onlara ustadlıq eləyirdilər. Amma onların içindən 1-2-3 nəfər var, onlardan biri də Elgündür. Düzdür, biz tərk elədik yarışmanı açığı.
Amma Elgün indi Azərbaycan səhnəsindədir. Radioda Elgün çox dinlənilir. Mən özü çox sevdim ki, məhz Elgünü seçdim. Elgünlə irəlilədik. Və zarafat zarafat da, yəni illərini qoydu bu radioda. Mən çox qala bilmədim radioda, yadımdadır. Yəni radio özü bir məktəbdir elə. Mən Rəşada da deyirəm ki, bu mahnı barədə də burada müzakirə edirəm. Deyirəm, hətta bu mahnı başqa bir aranjmanda da yenə edə bilərsən. Var, remix versiyasında var. Başqa, siz yəqin slow nəzərdə. Biraz daha gözəl olur. Biraz belə axıcı, biraz başqa tələb edir, başqa. Bu da gözəldir. Çox melodikdir, bu bir məsləhətidir və mən bu məsləhəti dəyərləndirəcəm. Vaxt itirmədən musiqilərə davam etmək istəyirəm. Ona görə mən siz təşəkkürümü bildirim.